Ömrünü Azərbaycan mədəniyyətinə, Azərbaycan kinosuna, bu sahəyə həsr eləyən bir böyük sənətkarımız buradadır. Və nə xoş ki gəlib və özünün özəl gününü bizlə bərabər qeyd eləməyə necə deyərlər izin verdi bizə və dəvətimizi qəbul elədi, gəldi. Kinorejissor, Azərbaycan Dövlət Film Fondunun direktoru, əməkdar incəsənət xadimi Cəmil Quliyev bizim studiyamızdadır. Cəmil bəyim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gününüz olsun və mən ilk öncə öz doğma ictimai televiziyama mənə göstərdiyi diqqətə, qayğıya görə və onun rəhbərliyinə, kollektivinə dərin təşəkkürümü bildirəm. Biz təşəkkür edirik ki, vaxt ayırdınız, belə bir gündə gəldiniz. Bugün Cəmil müəllim öz doğum gününü qeyd edir. Təqvimdə də siz bunu izlədiniz. Özü də nə azına çox 60 yaşı, yubiley yaşı tamam olur. Biz sizi təbrik edirik. Təşəkkür edirik. Həm öz adımızdan, həm sizi sevən xalqımız adından. Sizə ən əsası can sağlığı və uzun ömür. Həm öz ömrünüz uzun olsun, həm yaradıcılıq ömrünüz uzun olsun və hər şey könlünüzcə olsun. İlk təbrik eləyən kimdir sizi həmişə Cəmil müəllim və ya bizi qabaqlayan olub mu, necə deyərlər? Bilirsiniz, məni vaxtı ilə ilk təbrik eləyən həmişə əmim olurdu. Azərbaycanın xalq artisti Hacı Baba Bağırov. Ay, ay, ay. Bəli, ona görə də indi isə məni təbii ki, ilk təbrik eləyənlərin arasında mənim keçmiş kollektivimin üzvləri, yəni Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimləri. Mən orada 1987-ci ildən fəaliyyət göstərmişəm, hələ hal-hazırda da fəaliyyət göstərəm və həmin o kafedramızın müəllimləri. Sağ olsunlar. Sağ olsun. Necə qeyd eləməyi sevirsiniz? Ümumiyyətlə, qeyd eləməyi sevirsiniz doğum günlərini. Doğum günü sizin üçün hansı anlamı ifadə edir? Yoxsa sıradan gün kimi keçirirsiniz, maraqlıdır. Bilirsiniz, adətən mən doğum günümü çalışırdım o zaman öz yaxınlarımla qeyd edəyəm. Sonra zaman ötdü təbii ki və onların çoxsa artıq aramızda yoxdur. Və ona görə də bəzən olur adi gün kimi keçir, bəzən olur dostlarla keçir, müxtəlif olur. Yəni, hər ilin, hər doğum gününün öz, necə deyərlər, senarisi var. Senarisi, buna da belə yanaşırsınız. Bəli, bəli, bəli. Cəmiləm, əslində 60 yaş dedik, bəlkə kənardan bir az səslənə bilər, amma yaş ötdükcə, illər ötdükcə insan doğrudan da başa düşür ki, heç də böyük bir yaş hesab olunmur da. Çünki bir göz qırpımında hər şey gəlir, ötür, doğrudan belədir. Məsələn, məktəb illərini yada salırıq indi biz, universitet illərini yada salırıq. Baxırsan ki, elə bir sanki hər şey dünən yaşanmışdı. Sizdə də belə hisslər varmı? Ümumiyyətlə, bu 60 ilə nəzər salanda bugün hansı duyğular içindəsiz, hansı hisslər içindəsiz? Əvvəla, təbii ki, bu artıq həyatın böyük bir hissəsinin ötməsidir və mən fəlsəfi nöqtəyi nəzərindən baxıram buna. Yəni ki, bu illər ərzində uğurlar da olub, uğursuzluqlar da olub, nailiyyətlər də olub, təbii ki, məğlubiyyətlər də olub və dostlar da olub, necə deyərlər, qeyri dostlar da olub. Və ən əsas odur ki, mən bəzi məqamları çalışardım başqa formada, başqa səbkidə edəm. Sadəcə mən bəzən yalnız buna görə heyfsiləndirəm. Demək ki, yenidən şansınız olsaydı, həyatınızla bağlı bir balaca başqa senari yaza bilərdiniz. Təbii ki, təbii ki, amma artıq zaman öz işini edib və artıq gecdir. Amma Cəmil müəllim, düşünürəm ki, bir insan əgər iz qoya bilirsə, doğrudan bu da axı hər adamı nəsib olmur. Siz böyük sənətkarsınız və Azərbaycan mədəniyyətinə illərdir ki, xidmət edirsiniz, ömrünüzün çox hissəsini bu sahəyə həsr eləmişsiniz və bu bir məcburiyyət deyil də, biz bilirik ki, bu bir sevgidir, bu bir bağlılıqdır. Kino Cəmil müəllim üçün həyatın özü deməkdir ki, necə ki deyirsiniz ki, həyat özü də senarilərdir və belə olsaydı, belə yazardım, belə necə deyərlər qeyd edərdim. Bugünkü kinomuz, bugün yaşananlar, ümumi mühit, nə deyə bilərsiniz? Bilirsiniz, mən bugün bizim kinomuzun, necə deyərlər, tarixi ilə, onun irsinin qorunması ilə məşğul oluram və mən bundan çox böyük zövq alıram və belə fikirləşirəm ki, yolumun sonuna qədər bu sahədə fəaliyyət göstərəcəyəm. O ki, qaldı Azərbaycan kinosunun taleyinə, inkişafına. Mən buna çox böyük, necə deyərlər, nikbin baxıram
ve zaman gelir. Kino öyle bir sənətdir. Düzdür, incəsənət növləri arasında en gəncdir. Bəli. Baxmayaraq ki, yaşı yüzü keçib. Ama çok müasirdir ve çok kreatif bir sənətdir. Yani bu vizuallıqla bağlıdır, görüntüyle bağlıdır, təsvirlə bağlıdır. Yani bütün bunlar değişir ve texnologiyalar gelir, keçir kinematografdan ve mesela üçün bəzən köhnə filmleri indiki ilə müqayisə edəndə dodağı büzürlər. Mən deyirəm ki, siz çox səhv edirsiniz. Bu tamam başqa zamanıydı. Tamam başqa texnologiyalardı. Hətta montajın özü dəyişib, səs də dəyişib, hər şey dəyişib. Ona görə müqayisə etmək düzgün deyil. Və təbii ki, mən kinematografın gələcəyinə çox mikbin baxıram. Çünki kinematograf daima inkişafdadır. Və yeni nəsil gəlir və onlar yəqin ki, öz sözlərini deyəcəklər. Uğurlar arzulayıram. Teşekkür edirik. Biz Alma Almaya benzer filminden görüntüler təqdim edirik. Hazırda Kili Pəncərədə'de siz danışdıqca, sizin o, hələ uşaq ikən canlandırdığınız obraz. Çox qəribədir, deyirlər ki, insanlar yaşa dolduqca, əgər uşaqlıq cizgiləri onlarda qalırsa, onlar onu qoruya bilirlərsə, demək onların ruhu təmizdir, onların ruhu toxunulmamışdır. Və sizdə də baxıram indi Kili Pəncərədə'de, Cəmil müəllim, uşaqlıq cizgiləriniz eyni ilə yaşayır və bugün də eynən o cizgiləri daşıyırsınız, necə deyirlər. Həmin filmlə bağlı nəsə yadınıza gəlir? Maraqlı nəsə, bəlkə bizim bilmədiyimiz nəsə? Çünki filmə dəfələrlə baxmışıq və hər dəfə sevgi ilə baxırıq. İnsan heç yorulmur baxmaqdan. Əvvəla, Aynur xanım, xoş sözlərə görə bu mənlə bağlı, bu filmlə bağlı sizə dərin təşəkkürümü bildirirəm. O ki, qaldı bu filminlə bağlı yadda qalan daha doğrusu təəssüratlar. Onlar çoxdur. Və ən əsas, ən gözəl təəssürat odur ki, mən həmin filmin sınaq çəkilişlərində 2 gün ərzində, bəlkə 2-3 gün ərzində çox görkəmli sənətkarlarla bir yerdə olmuşam. Bir otaqda biz gözləmişik, biz bir otaqda necə deyirlər, çörək kəsmişik və bu böyük bir sənətkar. Bu Ağa Hüseyn Cavadov, Ağa Sadıq Gəraybeyli, Hüseyn Ağa Sadıqov, Fazil Salayev, və bir neçə, Hacıbaba Bağırov, mənim doğma əmin. Bilirsiniz, bunlar hamısı o zaman orada müxtəlif rollara sınaq çəkilişlərində idilər. Təbii ki, və biz orada xüsusi pavilyonda, hal-hazırda o pavilyon bu gündə var kinostudiyada, orada sınaq dekorasiyası qurulmuşdur və orada hər bir personaj, yəni filmdə çəkiləcək aktyorlar, ifaçılar, onlar həmin o personajları ifa edirdilər, sınaqdan keçirdilər. Və o günlər, o anlar mənim həmişə gözümün qarşısındadır, yadımdadır. Ən xoş xatirələr, bəli, bəli, ən isti yerdən, doğma yerdə. Cəmil, bugün film fonduna rəhbərliyi eləyirsiniz, dövlət film fondundan gedir, söhbət gedir təbii ki. Amma bununla yanaşı siz daha çox yaradıcı insansınız. Biz bunu çox yaxşı bilirik ki, yaradıcı tərəfiniz həmişə daha həssasdır, daha duyğuludur. Bugün hansı işlər var? Varmı yeni filmlər, hansı senaryolar? Bəlkə işləmək istədiyiniz, üzərində işlədiyiniz? Təbii ki, ssenarilər var və mən hər zaman onların üzərində işləmişəm. Amma təbii ki, bilirsiniz, bugün ümumiyyətlə istehsalat prosesi çox çətin bir prosesdir. Bəli. Və böyük vəsait tələb edir, böyük potensial tələb edir. Həm aktyor potensialı olmalıdır, həm yaradıcı heyət potensialı olmalıdır. Bunların hamısını bir yerə gətirmək, bir ərsəyə gətirmək biraz çətindir. Ona görə də müəyyən bununla bağlı problemlər var. Ümid edirik ki, tez zamanda onlar da həllini tapar. Cəmil müəllim bugün özünə nə arz oluyor? Ən əsas sağlamlıq. Ən vacib. Bəli. Ən əsas odur. Və bol-bol sevinç. Və sizin davamçılarınız da çoxdur. Bizim elə ictimai televiziyada nə qədər tələbəniz bugün sərasər çalışırlar və həmişə sizdən danışanda ən xoş duyğularla yada salırlar, ən qəşən sözləri deyirlər öz müəllimləri haqqında. Pedagogluq bir tərəfdən, o insani tərəfləri də həmişə söyləyirlər ki, çox yaxşı müəllim idi, çox yaxşı dost idi bizə. O tələbələrə arzularsanız nə arzulayarsınız bugün? Mən onlara yaradıcılıq uğurları arzulayıram. Təbii ki,
yenə də can sağlığı, xoş günlər, sevinç və onların həyatı məzmunlu olsun, zəngin olsun. Və bilirsiniz, mən, bax, siz indi dediniz tələbələrlə bağlı, mənim yadıma gəlir, vaxtı ilə çox bizim görkəmli teatr aktyorumuz, Məlik Dadaşov, o orada dərs deyirdi və onun bir sözü mənim o zaman xatirəmdə qaldı. O deyirdi ki, sən tələbələrlə elə davranmalısan ki, sabah artıq profesional səhnədə onunla bir mizan işləyəndə sən ondan xəcalət çəkməyəsən. Bilirsiniz, çox müdrik sözlər. Bəli, bəli. Və o, təbii ki, aktyor sənətindən dərs deyirdi. Və təbii ki, mən də hər zaman çalışmışam ki, elə davranım ki, mən sabahları təmasda olanda artıq tələbəli illəri keçəndən sonra, o proses bitəndən sonra mən o adamların üzünə çox rahat baxım, xəcalət çəkməyim. Cəmil müəllim, yaxşı ki, varsınız. Çox sağ olun ki, bu səhər gəldiniz, bizim qonağımız oldunuz. Nə yaxşı ki, gəldiniz, nə yaxşı ki, yenidən sizi görmək, ünsiyyətdə olmaq fürsətimiz oldu. Düşünürük ki, bu görüşə tamaşaçılar da çox sevindilər. Çox sağ olun. Buna əminik, minnətdarıq sizə. Mən də minnətdarıq. Sizə öz arzunuz olan ən əsası can sağlığı arzulur. Təşəkkür. Doğrudan da insanın can sağlığı yerində olandan sonra qalan şeylər onsuz da necəsə öhdəsindən gəlirik və həyat hər şeyin öhdəsindən gəlir. Çox sağ olun. Siz sağ olun, var olun. Minnətdarıq.